Martın 7-sində Müdafiə Naziri, Generalpolkovnik Zakir Həsənov rəhbəri ilə Mərkəzi Komanda məntiqəsində xidməti müşavirə keçirilib. Prezident, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin ordumuz qarşısında qoyduğu tapşırıqlar müşavirə iştirakçılarına çatdırılıb. Müdafiə Naziri Azərbaycan-Ermənistan dövlət sərhədində və Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində vəziyyəti təhlil edib. Bölmələrimizə qarşı mümkün təxribatlara dərhal adekvat cavabın verilməsi, bunun üçün döyüş hazırlığının daim yüksək səviyyədə saxlanılması, eləcə də bölmələrin və idarəetmə məntiqələrinin praktiki məşq etdirilməsindən bağlı tapşırıqlar verib. Zakir Həsənov bölmələrin döyüş qabiliyyətinin daha da yüksəldilməsi, komandir heyətinin bilik və bacarıqlarının təkmilləşdirilməsindən bağlı göstərişlər də verib. Eyni zamanda silahlanmaya yeni qəbul edilən silah və texnikanın imkanlarının öyrənilməsi, qazanılan təcrübə ilə yanaşı müasir döyüş aparma üsulları nəzərə alınmaqla təlimlərin real döyüş şəraitinə uyğun, gecə və gündüz vaxt aparılmasından əlaqədar tapşırıqlar verib. Generalpolkovnik Zakir Həsənov prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin göstərişinə uyğun olaraq Türkiyə Silahlı Qüvvələri modelinin Azərbaycan ordusunda, o cümlədən hərbi təhsil sahəsində tətbiqinin sürətləndirilməsini tapşırıb. Azad edilən ərazilərdə dislokasiya olunan hərbi hissələrdə qoşun xidmətinin təşkili, ərazilərin mina və partlamamış döyüş sursatlarından təmizlənməsindən bağlı göstəriş verilib. Eləcə də dağlıq ərazilərdəki yolların daim işlək vəziyyətdə saxlanılmasının və təhlükəsizlik qaydalarına xüsusi diqqət yetirilməsinin vacibliyi vurğulanıb. Müdafiə Naziri həmçinin tərbiyəvi işin planlı şəkildə aparılması, qoşunların döyüş tapşırıqlarını yerinə yetirməyə daim hazır olmaları üçün ideoloji iş və mənəvi psixoloji təminatın daha da gücləndirilməsindən bağlı konkret tapşırıqlar verib.